mənim verdiyim sualın ə, əsl cavab ə, verəcəyi şəxs elə Qurban bəy idi və o da cavab verdi. Görünür mənim sualım, burada səsləndirdiyim sualı eyni zamanda Qurban bəyə bütün zərər çəkmişlər verib. Mən bu sualın narahatlıq doğuran bu sualın verilməsində bütün zərər çəkmişlərlə eyni fikirdə olduğumu eşitmə görə çox sevindim və təbii ki, görünür Zərər çəkmişlər də bu məsələdə haqsız değillər. E, özlərinin bir e, düşüncələri var, fikirləri var. Onu da xatırlatmaq istəyirəm ki, e, əgər mənim o səhli bura e, vermək üçün e, prezident İlham Əliyev tərəfindən görəvləndirildiyim düşünənlər varsa və Qurban bəyin e, sualından bu hiss olundur. Yastabr, onda belə çıxır ki, zərər çəkir. Elə çıxır ki, zərər çəkmişlərə də İlham bəy deyir ki, o, o şəkil nədir? Məştox elədi. Bu baxımdan da e, mən e, onu bildirmək istəyirəm ki, e, mən bura Qurban bəyin dəvəti ilə gəlmişəm. Dünən axşam e, mənə dəvət göndərib ki, Tərtərə açələri ilə bağlı prezidentə müraciət olacaq, partiya rəhbəri kimi sizin e, mövqeyinizi bilmək istəyir. Məndə dövləti təbii ki, qəbul etmişəm və gəlmişəm. Təşəkkür. Məni bura kimsə göndərməyib və kiminsə sözünü burada demirəm. Əgər o sözlər İlham Əliyevin sözləridirsə, mən onu qəbul edirəm və hesab edirəm ki, bu sözlərin hər birini İlham Əliyev zərər çəkmişdər ədədi və onlar da həmdi fikri səsləndiriblər. Eee, <coughs> qaldı ki, e, mənim sözümə görə siz e, o başlıqdan o şəkli götürürsünüzsə və Dəkini deyirsinizsə səh. ki artıq götürüşü müəlləmişəm. Hə, bəli, demirsiniz ki, deyirsiniz ki, o başlığı sizin fikirlərinizə görə götürürəm və sabahda əgər ə, prezident bizim cərar çəkməyələri qəbul etməsə, mən o şəklin yerinə ə, çərçivədə də ki, ə, sizin şəkilinizi qoyacağam. Mən hesab edirəm ki, elə bir fikriniz olarsa Bütün zərər çəkmişlərlə birlikdə mənim şəklimi o çərçivənin arxasına qoyarsınız. Çünki bizim zərər çəkənlərlə fikirlərimiz eynidir və tək, eyni təklifi vermişik. Bu ya baxımdan da elə bir elə bir tək, işiniz olsa, mən bu baxımdan sizə təşəkkürümü bildirirəm və zərər çəkmişlərlə tærtər qadెలərindən və şəhid analarından cəzayevində olmaq və ən ağır həyat şəraitini yaşamaq mənim üçün şərəf olar ə bu bir tərəfdən, digər tərəfdən təbii ki, bir sıra ə, suallar və fikirlər səsləndi. Hər kəs təbii ki, Tərtər hadisəsindən bağlı müxtəlif fikirlər çəsləndirməklə eyni zamanda Tərtər hadisələrini biz dövlət cinayəti adlandırırıq. Bunun yanı sıra bir çox cinayətlərin olmasını dilə gətiririk. 93-cü il dövlət cinayətində bunda bu çətəylə bu qüvvələrlə eyniləşdirir. Azərbaycanın başına gələn bütün bələlləri, eyni zamanda ziyanlarımız olan terror aktiyaları, Ziya Bünyadovdan tutmuş, Əfsətəndzilovdan tutmuş və eyni zamanda dəki Şəmsir Rəhimzadə ilə bağlı bütün ölkədə nə qədər siyasi terrorlar baş veriblərsə, mən hesab edirəm ki, bunun arxasında məskü bu qüvvələr durub. Və eyni zamanda mən hesab edirəm ki, tərter cinayəti orduda olan hər hansı bir qruplaşmanın cinayət çıxır. Bunun arxasında təbii ki, kürə səlçi qüvvələrlə, hətta Rusiya qüvvələrinin, İran qüvvələrinin, İravan qüvvələrinin də olması təbii ki, prosesin özündə özünü, özünü qəvarış göstərir. Təbii ki, bəbəşbəc bu cinayətin mahiyyətini qlobalallaşdırmaq, Rusiya, yəni super güc bütün belə fikirlər səsləndirməkdə hesab edirəm ki, Azərbaycanda baş verən böyük cinayətin mahiyyətli daş etməməkdən və cilzdaşdırmaq e, təfəkküründən irəli gəlir, ya da ki, hadisəyə primitiv yanaşmaqdan irəli gəlir. Çünki bu hadisənin qlobal mahiyyət olduqca böyükdür. Bu hadisədə Cənub e, Qafqazda Rusiyanın e, əbədi olaraq maraqlarının və mövqelərinin gücləndirilməsi dayanır. Bu prosesdə Ermənlərin böyük Ermənistan xəyalının e, həyata keçirilməsində rolu və mövqeyi dayanır. Bu prosesdə İranın Azərbaycanı Azərbaycan deyil, Arran və İranın bir bölgəsi etmək siyasəti dayanır. Bu siyasətin arxasında Türrəslərsə Amerika'nın Cənub e, Qafqazda güclü bir Ermənistan və özünün də maraqlarına xidmət edilən bir türk düşməninin bu türk dövlətləri arasında daha da güclənməsi dayanır. Bütün bunların e, mən belə görürəm və bu kontekstdən yana yanaşıram və eyni zamanda mən hesab edirəm ki ə bu günkü proses nəz son dövrlər ə, xüsusilə ə, türk dövlətləri təşkilatının yelan olunmasından sonra Cənub Qafqaz və Azərbaycanda baş verən proseslər daha çox ə, geosiyasi durumu dəyişən qüvvələrlə ə, geosiyasi mövcudun mü durumun Cənub Qafqazda əvvəlki dövrlərə uyğun olaraq qalması qalması istəyən qüvvələr arasında yeni bir müharibənin başlanmasına xəbər verir. Bu müharibədə mən tərəflərin, safların müəyyən olunmasının tərəfdariyam. Mə hesab edirəm ki, Tofiq Yaquplunovu Əli Quliyev demişdən döyüdürənlər və eyni zamanda eee Saleh bilirsiz bəş mənim çoxdan tanıdığım, ə, çox dəyərlı bəylərdəndir. Mən onun cəzaevində olması qətiyan istəyərəm. Amma onun acıq aksiyasına başlaması Ve azı aksiyası üzerinde siyasi e, e, e Azerbaycan'da bazı siyasi kıvvelerin yeniden güc mərkəzi yaratmak istedikleri ve aynı zamanda e, bir helikopter diş duran düş uçarımızın yani helikopterin vurulması ve bu kimi siyasetlerin son dövrler ciddiçe Azerbaycan'da ihtimal siyasi mühiti İf lisələştirməsinin arxasında məs jeo-siyasi durumu Azərbaycanda dəyişmək istəyən qüvvələrin əleyhinə yönəlmiş bir siyasət kimi dəyərləndirirəm və hesab edirəm ki, buların arxasında və bütün proseslərin mahiyyətində məs bunlar danışıb dayanır. Bu gün geosiyasi prosesi dəyişdirmək istəyən bu gün Azərbaycanda kimdir? Məsələn, çünki götürsək Əli Kərenlidirmi? Əli insan oldurmu? Qurban Məmmədovdurmu? Doğşeylam Əliyevdirmi. Türkiyə ilə bu gün bir yan-yana gələrək türk dövlətlərinin birliyi məsələsində bir araya gələn şüsha bəyanatmasını imzalayan və eyni zamanda 44 günlük savaşda Ermənlər üzərində qələbənin həyata keçirilməsində müstəsna xidmətləri olan Əliyevin olduğunu mən görərək eyni zamanda Türk partiyasının təməl prinsipləri Türk-Azərbaycan birliyi olduğu Türk dövlətlərinin inteqrasiyası, Türk dövlətlərinin daha sıx e, birliyinin təmin edilməsi bizim partiyanın məram və prinsiplərinə tamamilə uyğun gəldiyinə görə bu yolda mücadilə aparan hər kəsə mən bir, bir yerdəyəm və onun siyasi maraqlarının və siyasi mövqelərinin e, zərver altına düşməsini mən istəmirəm. Bu baxımdan sizlər Azərfiridun da Türk dövlətlərinin birliyi e, uğrunda mübarizədə Türk Azərbaycan uğrunda mübarizədə, İran və Qərbi Rusiyaya qarşı Azərbaycanın Cənubi Qafqazda mövqeyini gücləndirməsində varıqsa, mən təbii ki, sizlərlə də birgə olmaq mənim e, üçün çox şərəf olar. Əgər bu yoxdursa, mənim e, bu gün böyük Amerika deyənlər, böyük Avropa deyənlər də mənim siyasi hər hansı bir ittifaqda və blokda olmağım mümkünsüzdür. Və eyni zamanda mən hesab edirəm ki, bu gün məs Azerbaycan'da Büyük Amerika, Büyük Avrupa diyenlerle Türk Birliği diyenlerin arasında bir savaş gelir. Ben hesap ediyorum ki bugün e, Böyük Rusya, Süper Rusya ve aynı zamanda Boynu Yoğun İran diyen gübbelerle Türk Azerbaycan Birliği arasında olan birliğin, birliğin arasında bir savaş gelir. Mesut Savaş'ta evet. ben safımı, mövgeyimi ve yerimi mühendisleştiren adamlardan biriyim. Yani. Bu baxımdan da kimsə məni hər hansı bir hadisədə, hər hansı bir məsələlərdə şəxsi və və özümü bu gün Bakıda olmağımla e, siyasi baxımdan ola bilər. Çünki biz təziq altındayıq, səhd altındayıq. Fikirlərimizə və sözlərimizin ləyin saxətini deyə bilmirik. Fikirlərin ortaya atılmasını qətiyyən raddedirəm. Mən e, əgər qorxsaydım, ideoloji və siyasi və prinsipal mövqeyimi Mütləq fiyata belə məsəidim siyasətə gəlib özümü hörmətdən sala bilməzdim. Bu gün mənim e, məs Azərbaycan dövləti və dövlətə qarşı güc olan Azərbaycanın çərçivəsində formalaşmış dövlətdən güclü bir dövlətin qarşısında mücadilədə Azərbaycanın e, tüşdü dünyasından inteqrasiyasını istəyən super Azərbaycan dövlətinin Türkiyə ilə birlikdə bölgəsəl və küresel güc olması uğrunda mücadilədə bir olmaq istəyən hər kəslə birlik olması olmağı özümə borc və şərəf bilirəm. Bu baxımdan da Cənad Babək Əzəri. Çox rica edirəm ki, danışıqlarınızda e, bəzi məqamlarda ironik yanaşmalardan babək istifadə etməyəsiniz. Yo, babək əskəri. Əskəri, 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 əskəri. Ən birinci zamanda çox istəyirdim ki, biz təbii ki, sizin bir Təbrizli olaraq ə, Azərbaycan siyasətində dirlilik və bərabərliyinizlərə şərəf verir, qürur verir. Sevinirəm ki, biz bütün proseslərdə birlik olmağı bacarmaq addımlarisdir. Təbriz məsələsi istəyir, Urmu istəyir, Tehran əyaləti, Tehran əyaləti məxundur. Xamenei ilə bağlı fikirlərimizi səsləndirəndə, Tehran əyalətinin valisi İbrahim rəisinə bağlı danışanda, hər zaman da Azərbaycanda şura sərcə qüvvələrin oyuncaq olan böyük Amerika, böyük Avropa deyənləri və bloklaşanlara qarşı mövqeyimizin və bir sərgilənməsi və bütün bu məsələlərdə ən yerə dırmaqımız, eyni bucaqdan baxmağımız çox doğru və düzgündür. Biz bir proseslərə o milyonluq Azərbaycan Respublikasını gözlədil, 70 milyonluq dünya azərbaycanlılar, Azərbaycan türklərini gözlə o baxmağı bacarmalıyıq. Bu bizim siyasət mübarizəmizin və gələcək Azərbaycanımızın tələ məsələsini məhz bu baxış bucağı həll edir. O baxımdan da gəlin məsələləri cızıldaşdırmayaq. Gəlin məsələləri sadə bir e, regional və bölgəsəl e, ya da məhəlli xarakterli bir məsələ kimi dəyərləndirməyəyəm. Bu baxımdan mən e, açıqı sizə bildirmək istəyirəm ki, istəyirəm orada nə qədər Mənə fikirlərimdən razılaşacaqsınız, razılaşmayacaqsınız. Bu təbii ki sizin təbii seçiminizdir. Eee mən eee bu gün Azərbaycanda dövlət və dövlətçilərin içində anti-dövlət olan, dövlətdən daha güclü olan bir güc, gücün, güclər arasında gedən mübarizədə istəyərdim ki biz dövlətlə birlik olaq. Biz eyni zamanda İlham Əliyevə bu gün dəstək verməyimiz, İlham Əliyevdən vəsif almaq qeyri-fakt İlham Əliyevə yol taxtlanmaq üçün və ona xoş gəlmək üçün bu addımları atmır. Mən hesab edirəm ki, bu gün İlham Əliyevin mövqeyinin güclənməsi Azərbaycan-Türkiyə birliyinin güclənməsi deməkdir. Mən hesab edirəm ki, İlham Əliyevin mövqeyinin daha da güclənməsi Türk dövlətlərinin inteqrasiyasının daha rühsət bir mərhələyə addım qoyması deməkdir. Mən hesab edirəm ki, İlham Əliyevin siyasi mövqeyinin güclənməsi Qarabağ probleminin daha da çıxıq tez həllənməsi deməkdir. Rusiyadan ayrılmaq e, prosesi deməkdir. Eyni zamanda Avro-Kürəsalça Avropanın qucağına Azərbaycanın aparılmasına qarşıdır. Yəni məhdəmdir. Kürəsalça Amerikanın oyuncağı olmağa qarşıdır. Məhdəmdir. Və bu mən hesab edirəm ki, bu gün İlham Əliyevin mövqeyinin güclənməsi Azərbaycan və Türkiyənin e, birlikdə ə e, bir e, planet olması uğrunda mübarizədir. Biz ayrı-ayrı planetlərin orbitdə orbitində fırlanan dövlət ola bilmərik. Biz e, özümüz bir planet olmalıyıq. Ayrı Azərbaycan ayrı bir planet ola bilməz. E, mən elə e, kənardaşlığının e, səbəbləri ayrı, -ayrı Qurban bəy şəhərlərin nəticəsində yarandı. Bu baxımdan da mən e, təbrik məhsul hissəsini bitirirəm. Və e, bu baxımdan da mən hesab edirəm ki E biz bir yola çıkmışıqsa, bu yol bağımsız sür Azərbaycandırsa, bütün Azərbaycandırsa, an bu dövlət Türkçenin birleşti, planet olmalıdır. Ve özünün ayrı ayrı devletler onun orbiti olmalıdır. Ben gelicek Rusiyanı Türkiye Azerbaycan Birliği'nin Türk dünyasının orbitinde görürüm. Kimse Azerbaycan'ı Rusya'nın orbitinde görmek istiyorsa, onlar, biz onlarla en yer dolabilmeliyiz. Kardeşimiz olsa da biz ondan bir yer dolabilmeliyiz. Teşekkürler. Teşekkürler.